Salam, çox hörmətli və dəyərli VIP Maşdağ izləyicilərimiz. Bugün sizlərə Maşdağ qəsəbəsində 17 saylı notariusun arxasında əsas yoldan cəmi 50 metr məsafədə qapısına qədər də asfalt. Belə bir sütun içində 4 otaqlı evi tanış edirəm. Evimiz yerdən kürsülüdür. 8 daş kürsüsü var. İsti sistemi kombidir. Altında podvalı mövcuddur. Bütün otaqlar keçid mümkündür. Həyətə rahatlıqla maşın daxil olur. Bütün kommunallar daimidir. Bütün marşrut xəttləri Maşdağdan şəhərə işləyən bütün marşrut xəttləri evin yaxınlığından 50 metrliyindən keçir. Keçin indi evin otaqlarını tanış olaq. Dəyərli izləyicilərimiz, bura evimizin koridor olan hissəsidir. Onu deyim ki, evimizin bir balaca kosmetikaya ehtiyacı var. Yəni aboylar da, onlar uşaqlar Allah saxlasın cırıblar bir balaca. Onlar düzələn şeylərdir. Əsas odur ki, evimizin yəni tikintisidə söhbət yoxdur. Bura mətbəxidir evimizin. Onu deyim ki, evimiz cütdaşlandı. Kombi sistemi gördüyünüz kimi var idi. Radiatorlar da mövcuddur. İşləv vəziyyətdədir. Buradan sol tərəfdə belə bir qonaq otağıdır, geniş qonaq otağı. Evde sistem, kombi, internet, hattı var, bütün kameralar var. Kommunallar daimi. Burada isə belə bir geniş yataq otağıdır. Gördüyünüz kimi. Burada digər yataq otağıdır. Burada isə sanitar qovşağıdır, sanuzeldir. İndi isə son olaraq da o bir otağı sizə göstərirəm. Dəyərli izləyicilərim, son olaraq da burada digər sonuncu yataq otağıdır. Gördüyünüz kimi. Son olaraq onu qeyd edeyim ki, gördüyünüz bax bu evimizin qiyməti 93 min manat start olaraq deyilir. Sənəd isə çıxarışdır, xüsusi mülkiyyət kupçadır. Bu və digər və tanış olmaq istəsəniz səhifəmizi keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.